42 yaşında həyatının yeni səhifəsini açan qadın uğurunu kimsəsiz qızları sahiblənməklə tapdı. 42 yaşında mən bacardımsa, hər bir qadın bacarar. Yaş sərhəd deyil. Əngəlli övlad sahibi olan analara oxşar həyatı yaşayan qadından gələn ən böyük dəstək. Evladlarımı əlil kimi görə bilmirəm. 5 belə evladım olsaydı atmazdım. Valideyn kimi borcumu yerinə yetirdim. Zərif Qəhrəman. Bugün saat 12-də.